Salam değerli izleyiciler, değerli tamaşaçılar. Güney Azerbaycan televiziyasında yayınlanan bizim mövqe verilişinin növbəti canlı yayın buraxılışında hər birinizi hoş gördük. Studiyada mənəm, aparıcınız Rusif Məmmədsoy. Değerli tamaşaçılar, bugünkü müzakirəmizdə xüsusilə noyabr ayının 30-da nəzərdə tutulmuş hər iki ölkənin, yəni həm Ermənistanın, həm də Azərbaycanın komissiya heyətinin sərhəddə görüşü nəzərdə tutulmuşdu və bu görüş nəhayət ki baş tutdu. Azərbaycan tərəfini hörmətli Şahin Mustafayev, Ermənistanı isə nazir müavini Qriqoryan təmsil edirdi və biraz öncə mətbuatdan aldığımız məlumatlara görə görüşlə bağlı ilkin nəticələr açıqlanıb. Nəticələr ondan ibarətdir ki, növbəti görüşün keçirilməsi ilə bağlı zaman və vaxt və yer artıq qərara alınıb. Hər halda diqqətlər yenə də həmin o sərhəddə başlayacaq proseslərədir ki, Qazaxın kəndləri, Kərki, gələcək taleyi necə olacaq, delimitasiya, demarkasiya prosesi hardan başlayıb, hardan bitəcək və bu kimi suallara cavab tapmağa çalışacağıq bugünkü efirimizdə və təbii ki, digər maraqlı hadisələr var ki, onlarla bağlı da müzakirəmiz başlayacaq. Dəyərli tamaşaçılar, mən sizə istəyərdim qonaqlarımı təqdim edeyim. Bugünkü efirimizin qonaqları politoloq, çox hörmətli Züriyə Qarayeva, siyasi şərhçi, çox hörmətli Xəqani Cəfərlidir. Xoş gördük, hər birinizi salamlayırıq, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir. Dəyərli Züriyə xanım, əvvəlcə sizdən başlayaq istəyirsiniz. Biraz öncə girişdə də vurğuladığım məsələlər bugün bütün Azərbaycan cəmiyyətini düşündürən və bəzi suallar da ortaya çıxaran hadisələr cərəyanlayır ətrafımızda. Xüsusilə də baş tutan görüş, buradan doğan nəticələr, hələ detallara qədər nəticələrlə tanış deyil. Ancaq istənilən halda növbəti görüşün yeri və zamanı ilə bağlı artıq qərarlar qəbul edilib. Hər halda bu proseslər nəyə doğru gedir? Qazaxın kəndləri, Kərkinin gələcək taleyi necə olacaq? Təşəkkür edirəm dəvətiniz üçün. Mən də salamlayıram sizləri və hörmətli soydaşlarımızı. Əlbəttə ki, görüşün keçirilməsini ümumilikdə təmasların bərpa olması baxımından önəmli bir proses kimi qiymətləndirmək olar. Nəzərə almaq lazımdır ki, uzun bir müddət idi ki, Ermənistan tərəfindən Azərbaycanın çağırışlarına heç bir cavab reaksiyası verilmirdi. Müxtəlif formalarda onlar bu prosesi sabotaj etməyə çalışırdılar və əksinə Ermənistanın özünün bu prosesdə maksimum şəkildə yayılmasına baxmayaraq dünya birliyi qarşısında Azərbaycanın sülhdən yayılan Türk tərəfdarı olmayan bir dövlət kimi təqdim etməyə çalışırdılar. Hesab edirəm ki, proseslərin belə bir vaxtında və görüşlərlə də bağlı müəyyən bir durğunluğun uzun müddət idi ki, yaşandığı bir vaxtda təmasların yenidən bərpa olunmasını önəmli bir proses kimi qiymətləndirə bilərik. Digər tərəfdən uzun müddət idi ki, Azərbaycanın vasitəçisiz görüş formatı dilə gətirilirdi, gündəmə gətirilirdi. Amma Ermənistan bu təklifdən də yayınmağa çalışırdı və yayınmasının da səbəbini bu proseslərdə, yəni dolayı yolla Fransa kimi güclərin iştirakı olmadan bu təmaslarda, vasitəsiz təmaslarda əldə olunacaq razılaşmalara çox da güvənmədiklərini dolayı yolla ifadə etməyə çalışırdılar. Düşünürəm ki, onlar da o tərəfdən bu iddiaların da səsləndiyi bir vaxtda ən azından delimitasiya komissiyasının belə olsa görüşünün vasitəsiz formatda keçirilməsi, əlbəttə ki, bu formatın formalaşması üçün də bir zəmin yaranır və bundan sonra da sülh prosesi yolunda keçiriləcək dövlət rəsmiləri çərçivəsində də keçiriləcək görüşlər üçün hesab edirəm ki, bir nümunə yaratmış ola bilər. Ancaq istənilən halda əlbəttə ki, ortada ciddi problemlər var. Bugünə qədər necə ki, digər məsələlərdə də hansı ki, üç tərəfli bəyanat çərçivəsində Ermənistan üzərinə götürdüyü öhdəliklərin çoxunu icra etməmişdi. Müəyyən fundamental problemlərin hətta həllini artıq uzun müddət Azərbaycanın gözləməyə heç bir səbri çatmadığı üçün antiterror tədbirləri nəticəsində əsas fundamental problem olan separatizm həllini tapdı. Ancaq sülh müqaviləsinin imzalanması üçün məlum məsələdir ki, sərhədlərin delimitasiyası ilə bağlı ən azından bir razılaşmanın olması labiddir, bir xəritə üzərində razılaşmanın olması labiddir. Məlumdur ki, praktikada bu proses zaman alıcı bir prosesdir. Hətta diplomatik münasibətlərin belə normal səviyyədə olduğu ölkələrlə bəzən uzun illər çəkə bilir. Məsələn, Gürcüstanla Keşiçi dağı ilə bağlı bizim hələ də anlaşılmaz qalan bir məsələmiz var. Yəni, praktiki cəhətdən o demək deyil ki, müəyyən görüşlərin keçirilməsinə biz dərhal prosesin bitməsinə nail ola bilərik. Amma ən azından xəritələr üzərində Ermənistanla bir razılaşmaya gəlməmiz lazımdır. Ancaq digər məsələlərdə, digər öhdəliklərdə ki, necə
rəvan maksimum şəkildə sabotaj ritorikasına ənənəvi olaraq sadiq qalır. Eyni şəkildə də xəritə məsələsində kəndlərin hal-hazırda Ermənistanın işğalı altında olan Qazarın 7 kəndi, Kərki kəndi, Naxçıvanın Kərki kəndi hələ də qarşı tərəfin işğalı altında olmasına baxmayaraq qarşı tərəf bu prosesdə də ötəriklərdən yayılır və hətta nəinki razılaşma üçün bir zəmin yaradır, hətta yeni problemlər, yeni daşlar formalaşdırmağa çalışır. Bir müddət öncə ilə Ermənistan parlamentin spikeri Alen Sivanyan tərəfindən 31 kənd məsələsinin qarşılığında ermənilərin də güyanqlav olan kəndlərinin qaytarılması ilə bağlı. Yəni, bu artıq bu kimi məsələlərin gündəmə gətirilməsi özü-özlüyündə artıq bir mənzərə formalaşdırır ki, bu proses zaman alıcı bir proses olacaq, amma istənilən halda görüşlərin mütəmadi xarakter almasını pozitiv bir proses kimi qiymətləndirmək mümkündür. Hörmətli Xəqani bəy, Züriyə xanım çox vacib detala toxundu. Xüsusilə növbəti sualım dəsində bununla bağlı olacaqdı. Ermənistan parlamentinin spikeri Alen Simonyanın bir açıqlaması var ki, hələ də deyir 31 kənd, təbii ki, bu absurd bir açıqlamadır. Çox, tamamilə heç bir əsas olmayan açıqlamadır ki, hələ də deyir Ermənistanın 31 kəndi Azərbaycanın nəzarətindədir və bu hadisələrin, bu detalların delimitasiya və demarkasiya ilə bağlı baş tutacaq görüşlərin perspektivi ilə bağlı sualları da özü ilə birlikdə gətirir. İndi sualım sizədir ki, həqiqətən də biz də ümidlə yanaşırıq və düşünürük ki, vasitəsiz başdan bu görüşlərdə müəyyən nəticələr nəhayət gözləməyə dəyər. Ancaq Alen Simonyanın bu açıqlamaları həm də onu deməyə əsas verirmi ki, Ermənistan yenə də baş aldatmaqla məşğuldur? Doğrusu, mənə tarixdən məlum deyil ki, dövlətlər sülh müqaviləsi bağlamadan, bir-birinin ərazi bütövlüyünü tanımadan sərhədlərinin delimitasiyasını və demarkasiyasını həyata keçirsinlər. Çünki dövlətlər arasında ilk məsələ dövlətlərin biri-birinin ərazi bütövlüyünü tanıması məsələsidir. Əgər bu yoxdursa ortada, siz hansı sərhədlərin delimitasiyasını həyata keçirəsiniz? Əgər, belə deyək ki, bu delimitasiya işi daha çox texniki xarakterlidirsə, sərhəddin müəyyən olmasına yönəlmiş məsələdirsə, bu zaman sabahları tərəflərdən biri digərinin ərazi bütövlüyünü tanımayacaqsa, o zaman görülən işlər faktik olaraq, belə deyək ki, havada qalmış olacaq. İlk addım kimi mənim qənaətim ondan ibarətdir ki, ilk məsələnin kökündə dayanan ilk məsələ sülh müqaviləsinin bağlanması, tərəflərin bir-birinin ərazi bütövlüyünü tanıması, suverenliyinə hörmət etməsini ifadə etməsindən başlaya bilər. Əgər hələlik tərəflər arasında belə bir müqavilə yoxdursa, yalnız bu sözdə ifadə olunursa, sabahları bu delimitasiya və demarkasiya məsələləri müəyyən qədər irəlilədikdən sonra tərəflərdən birində belə deyək ki, hakimiyyət dəyişikliyi baş verir və yaxud da ki, hakimiyyətin siyasətində ümumiyyətlə dəyişiklik baş verir və qarşı tərəfin ərazi bütövlüyünü tanımaqdan imtina edir. Onda vəziyyət nədən ibarət olacaq? Biz nəyə gəlib çıxmış olacaq? Faktiki olaraq, sanki burada bu məsələdə araba atın önünə keçir. Araba çəkməli olan at geridə qalır. Belə şey mənim qənaətimcə tarixdə olmuyor ki, dövlətlər, bəli, dövlətlər arasında müharibədən sonra belə deyək ki, təmas xətti və yaxud da ayrıcı xət tərəfləri bir-birindən ayrıcı xət kimi müəyyən ərazi müəyyən oluna bilər bu Şimali və Cənubi Koreya arasında bilirsiniz ki, belə bir ayrıcı xətlər var. Amma bütövlükdə dövlət sərhədinin delimitasiyası və demarkasiyası üçün ilk olaraq həmin dövlətin ərazi bütövlüyü tanınmalıdır. İndi faktik olaraq Ermənistanda da müxtəlif səslər səslənir ki, mən onu hesab edirəm ki, doğrudur ki, ilk addım olaraq bu ərazi bütövlüyü tanınmalıdır. Ərazi bütövlüyü tanınandan sonra ki, hansı, belə deyək ki, ərazilər kimə aiddir? Ondan sonra o delimitasiya və demarkasiyasının həyata keçirilməsi var. Bu baxımdan digər tərəfdən, mən bilirsiniz ki, bugünkü görüş 5-ci görüşdür. Hələ də komissiyanın fəaliyyətini tənzimləyəcək əsasnamə də yoxdur. O əsasnamənin layihəsi də mövcud deyil. Sadəcə olaraq bugünlər razılığa gəliblər ki, bu komissiyanın fəaliyyətini tənzimləyəcək, müəyyən edəcək əsasnamənin layihəsi hazırlansın, tərəflər buna baxsınlar.
Yani faktik olarak görsənir ki, bu danışıqlar hələlik yani, ciddi bir nəticəsi yoxdur. Doğrudur. Heç bir nəticəsi olmayan danışıqlar belə müharibədən yaxşıdır. Mən bu fikirlə razıyam ki, döyüşməkdən, müharibə etməkdən isə danışıqlar aparmaq yaxşıdır. Nə qədər nəticəsiz olsa da, nə qədər effektsiz olsa da, bu danışıqlar müharibədən yaxşıdır. Amma biz özümüz özümüz də aldatmaq maliyyək ki, sanki belə görüşlərlə nəsə ciddi məsələlər həll olacaq. İlk öncə dövlətlər siyasi qərarlarını verməlidirlər və bir-birinin ərazi bütövlüyünü tanımalıdırlar. Bundan sonra isə mənim qənaətimcə proseslərin sürəti arta bilər. İstər delimitasiya, istər demarkasiya, istər belə deyək ki, kommunikasiyaların açılması, münasibətlərin normallaşması bunun hamısının kökündə. Ərazilərin, dövlətlərin ərazi bütövlüyünün tanınması dayanır. Çünki biz münaqişəyə məhz dövlətlərin ərazi bütövlüyünün tanınmamasından başlamışıq. Ermənistan Azərbaycanın ərazilərinə iddia elədiyindən başlamışıq. Məsələnin kökü odur. Ərazilər, yəni ola bilər Azərbaycan doğrudur bu belə deyək ki, reallıqda öz ərazi bütövlüyünü bərpa eləyib. Amma qarşı tərəf bunu rəsmən tanımayıbsa, parlamentində təsdiq etməyibsə, bu deməkdir ki, bu faktik olaraq istənilən an pozula biləcək məsələ. Bu baxımdan hesab edirəm ki, biz bir qədər tələsirik. Doğrudur, mən anlayıram. Tərəflər həm böyük dövlətlərin təzyiq və təsiri altında, eləcə də beynəlxalq təşkilatların qarşısındakı öhdəliklərindən çıxış edərək danışıqlar apardıqlarını göstərməyə çalışırlar. Bir növ bunun təəssüratını yaradırlar. Amma gerçək olan odur ki, mən bunun bir nəticə verəcəyinə İnanmıram. İlk öncə siyasi iradə olmalıdır. O siyasi iradənin nəticəsində siyasi qərarlar olmalıdır. Ondan sonra belə deyək ki, baş nazirin müavinləri hər hansısa bir məsələdə qərar verə bilərlər. Çox üzr istəyirəm, çox üzr istəyirəm Xəqani bəy. Bir sual verəcəm. İndi misal üçün siz deyirsiniz ki, heç bir belə bir şey görülməyib ki, ərazi bütövlüyü tanısın. Daha sonra təbii ki, delimitasiya, demarkasiya prosesi baş tutmalıdır. Ancaq bugün nəzərə almalıyıq ki, Azərbaycanın kəndləri var ki, biz ona anklav deyirik, ancaq faktiki şəkildə işğal edilən kəndlərdir. Qazaxın kəndləridir, Kərkidir. Biz onları Azərbaycanın tərkibinə qatmadan necə biz sülh müqaviləsi haqqında danışa bilərik? Üzr istəyirəm. O da həmin siyasi qərarla, yəni dövlətlərin ərazi bütövlüyü. Əgər Ermənistan sülh sazişində həmin anklavların Azərbaycana aid olduğunu tanısa, həmin kəndlərin ərazisinin də delimitasiyasını, demarkasiyasını həyata keçirə bilərsiniz. İndi bu günləri kim gedib həmin kəndlərin ərazisini müəyyən edəcək? İlk öncə sülh sazişi lazımdır. Doğrusu, belə deyək ki, mən çox buna baxdım, mənə rast gəlmədi. Bəlkə də kiməsə məlumdur, amma mənə məlum deyil ki, dövlətlər sülh müqaviləsi bağlamadan, sülh müqaviləsinin olmaması da o deməkdir ki, dövlətlər hələ də müharibə ehtimalını ortadan qaldırmırlar. Müharibə ehtimalı var. Belə bir halda mənə məlum deyil ki, dövlətlər bir-birinin belə deyək ki, ərazisi ilə bağlı delimitasiya iş həyata keçirsinlər. Bu baxımdan bunun hansısa bir nəticə verəcəyinə şübhəm var. Mənim qənaətimcə ilk öncə sülh müqaviləsi bağlanmalıdır. Əslində, Xəqani bəy, haqlısınız və xüsusilə də bu təbii ki, normal ölkələrə aiddir. Ancaq təəssüf ki, Ermənistanla bu müstəvidə anlaşmaların hansı məcraya doğru getdiyini kəstirmək də bir qədər çətindir bizim üçün. Qeyd etdiyim ki, Malin Simonyan 31 kənd kimi absurd bir iddia səsləndirir. Ondan öncə Nikol Paşinyan başkənd məsələsini qaldırır. Hörmətli Züriyyə xanım, istəyərim elə bu sualımıza da siz cavablandırasınız. Xəqani bəy bir çox vacib detallara toxundu. Sizlə də bir qədər inkişaf etdirə bilər məsələni. Xüsusilə Nikol Paşinyanın başkənd məsələsini müzakirə predmetinə çevirməsi, eyni zamanda deyir ki, Azərbaycan bu kəndləri istəyirsə başkəndi Ermənistana qaytarmalıdır və s. və ləxir. Deməli, bu məqamda bir detal da əlavə eləməliyəm. Azərbaycan 1991-ci il oktyabrda qəbul edilən konstitusiyasında biz nə deyirik? Deyirik ki, Azərbaycan 1918-20-ci illərə əhatə edən Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Eyni sözləri Ermənistan Respublikası da deyir. Və xüsusilə də əgər belə olduğu təqdirdə bu həm də bizə hüquqi əsas verir ki, o zaman bugünkü Ermənistan ərazisi 9000 kvadrat kilometr idi. Yəni o dönəmdən sonra Zəngəzurdu digər ərazilər də Ermənistana Sovetlər tərəfindən və Rus imperiyası tərəfindən bölünüb parçalanıb verilib. İndi bu sualım sizədir, hörmətli Züriyyə xanım. İstəyərdim sizlə də bir qədər inkişaf etdirə bilə məsələni, çünki həqiqətən də çox dərin məsələdir və bunun geniş müzakirəyə ehtiyacı var.
Bəli, təşəkkür edirəm. Xəritələrlə bağlı məlum məsələdir ki, əslində bunu hər zaman qeyd edirik. Azərbaycan Xalq Cümhuriyyətinin xəritələri əsasında sərhəd müəyyənləşməsinin aparılması daha ədalətli bir bölgə olardı. Sizin də vurguladığınız kimi Azərbaycan Xalq Cümhuriyyətinin hazırki Azərbaycan Respublikası özünün Xalq Cümhuriyyətinin varisi olaraq elan edir. Lakin Ermənistan özünü SSR-nin varisi kimi elan edir. Burada da bir qarışıq məsələ ortaya çıxır. Yəni xəritələr əsasında bugünə qədər demək olar ki, çox belə desək antagonist bir mövqe formalaşıb Ermənistan ilə Azərbaycan arasında və bu anlaşma üzərindən maksimum şəkildə prosesi uzatmağa çalışırlar. Çünki bu sərhədlərin müəyyənləşməsi məsələsi olduqca önəmli bir məsələdir və kəndlər üzərində də müvafiq razılıq əldə olunmadıqca bütün prosesi də uzanmış olur. O da həqiqəti əks etdirir ki, ərazi bütövlüyünün tanınması ilkin mərhələdir. Ondan sonra digər problemlər artıq mərhələ-mərhələ həllini tapmalıdır. Ancaq orada sizi də doğru vurguladınız ki, qarşımızda təəssüflər olsun ki, Ermənistan kimi bir düşmən var və bugünə qədər sülh çağırışlarından istənilən məsələlərdə spekulyasiya etməklə yayılıblar. Hərçənd ki, elə az öncə vasitəçisiz formatdan danışdıq. Azərbaycanın vasitəçisiz formatda görüşlə bağlı təklifi sadəcə olaraq delimitasiya məsələsini əhatə etmirdi. Ümumilikdə fundamental problemlərlə bağlı, yəni sülhə götürəcək digər məsələlərin də ümumilikdə müzakirəsi ilə bağlı Azərbaycanın bir təklifi var idi. Amma Ermənistan bu məsələ üzərindən də bir növ manipulyativ manevrlər etməyə çalışdı. Əlbəttə ki, burada da Ermənistan üzərində təzyiqləri olan güclər var. Məlum məsələdir ki, delimitasiya məsələsində Rusiyanın təsir imkanları daha böyükdür. Anlaşılacaq olan xəritələr hal-hazırda Rusiya arxivlərindədir və belə bir məsələdə ciddi razılaşma düşünürəm ki, Rusiyanın iştirakı ilə həyata keçiriləcəkdir. Hesab edirəm ki, bu məsələ üzərindən də Qərbin Ermənistan üzərində müəyyən təsir mexanizmləri var, təsir rıçaqları var və sanki bölgədə yenidən bir toqquşma havası yaradaraq prosesi bir növ çıxmaza doğru aparırlar. Ancaq istənilən halda, əlbəttə ki, az öncə də mən onu qeyd etdim ki, o təbliğat kampaniyasının getdiyi bir vaxtda Azərbaycanın bu görüş təklifindən yayınması düşünürəm ki, bu imic baxımından da yanlış bir addım olmuş olardı. O baxımdan görüşün keçirilməsi əlbəttə ki, önəmli bir prosesdir, amma hazırki problemlər də Paşinyanın ortaya qoyduğu ritorikada, başkənt məsələsi ilə də bağlı, 31 kəndlə də bağlı məsələnin əlbəttə ki, bu cür məsələlərin ortaya atılması hesab edirəm ki, ciddi problemlər yaradır və yaxın perspektivdə nəinki bu və ardınca keçiriləcək görüşlərdə də nəticənin olması ümumiyyətlə gözlənilməzdir. O baxımdan da mən düşünürəm ki, necə ki separatizm məsələsi Ermənistan tərəfindən həllini tapmamışdı. Azərbaycan ordusu bu məsələnin həllini öz üzərinə götürdü, icra etdi. Bu məsələdə də düşünürəm ki, artıq Azərbaycanın alternativ imkanlarından istifadəsinə ehtiyac yaranacaq. Bir məsələni də mən burada vurgulamağa ehtiyac bilirəm. Bu da Rusiya tərəfindən Gürcüstandan Ermənistana keçid yolu olan Lars keçid məntəqəsinin bağlanması ilə bağlıdır. Və bu yolun Qazağın kəndləri üzərindən keçdiyini nəzərə alsaq, hesab edirəm ki, burada da artıq Ermənistanın manevr imkanları sanki daralmış olur. Çünki bu yolun bağlanması prosesi uzun müddət davam etdikcə artıq Ermənistanın müvafiq kəndlərin Azərbaycana qaytarılmasında toplandığı məsələlər təhlükə artıq indidən yaranmış olur Ermənistan üçün. Yəni bu delimitasiya prosesi düzgün aparılarsa, ədalətli aparılarsa bu kəndlər Azərbaycana qaytarılır və təbii olaraq həmin yol da Azərbaycanın nəzarəti çərçivəsinə keçir. Bu baxımdan da artıq hal-hazırda bu yolun Ermənistana bağlı qalması müvafiq perspektivlərdən də İrəvanı kənarlaşdırdığına görə düşünürəm ki, bu cür təzyiq mexanizmlərini gücləndirməklə
Ermənistanı razılaşmaya vadar etmək olar və bu razılaşma eyni şəkildə də paralel olaraq Zəngəzur dəhlizi ilə də bağlı Ermənistanın razılığına da söykənə bilər hesab edirəm ki. Hörmətli Xəqani bəy, biraz öncə çox maraqlı, siz də çox maraqlı bir ifadə işlətdiniz ki, müharibədənsə danışıqlar yaxşıdır. İndi sualımı bir qədər ümumi verəcəm, detallara siz vararsınız. Proseslərin yenidən hərbi müstəviyə keçmə ehtimalı nə qədər sizcə? Ümumiyyətlə, bugünləri dünyada vəziyyət elədir ki, istənilən bölgədə münaqişələrin alovlanması ehtimalı çox yüksəkdir. Çünki Rusiyanın Ukraynaya qarşı müharibəsi bütövlükdə dünyadakı sabitliyi pozub. Bax, bugünləri Venezuela'nın qonşularına qarşı müharibəyə hazırlaşması haqqında məlumat yayılıb. Bütövlükdə yaxın şərqdə çox ağır vəziyyət mövcuddur və yəni, böyük müharibəyə çevrilə bilər. Çünki Rusiya elə bir dövlətdir ki, onun hər hansı bir dövlətə qarşı müharibəsi, öz Ukrayna kimi böyük bir dövlətə qarşı müharibəsi, faktlar dünyada sülhü sabitliyi tamamilə pozulur. Sülhü sabitliyi pozuldu dünyada həll olunmamış münaqişələrin alınma ehtimalı çox olur. Biri var ki, münaqişə yoxdur, orada belə deyək ki, hərbi əməliyyatların başlanmasının ehtimalı çox aşağı olur. Amma Venezuela'nın ona görə qeyd elədim ki, orada da qonşuları ilə mübahisəli ərazi məsələsi var. Və bu qızışdırır. Dünyanın hər arasındasa mübahisəli ərazilər məsələsi varsa, yəni münaqişə üçün mümbit şərait varsa, dərhal orada proseslər qızışa bilər. Və Azərbaycanın yerləşdiyi Cənub Qafqazda həddindən artıq həssas bir bölgədir. Bu bölgədə çox saylı, belə deyək ki, həll olunmamış münaqişələr var, problemlər var. Azərbaycan-İran münasibətləri sona kimi həll olmuyor. Gürcüstan-Rusiya münasibətləri sona kimi həll olmuyor. Ermənistan-Gürcüstan, Ermənistan-Azərbaycan, bunlar hamısı sona kimi həllini tapmamış məsələlərdir və belə bir halda heç şübhəsiz ki, bölgədə yeni hərbi əməliyyatlar hər zaman başlaya bilər. Çünki digər tərəfdən bir məqam da var ki, bölgədə maraqları olan böyük dövlətlər ki, var. Onlar hər biri gözəl bilir ki, hələlik bölgədə hansısa bir dövlətin belə deyək ki, təsir zonası formalaşıb qutarmayıb. Bu mübarizə aparmaq lazımdır, özünün maraqları uğrunda, mənafiləri uğrunda və təsir dairəsini yaymaq uğrunda. Buraya istər qərb dövlətləri, istər şərq dövlətləri, istər şimal qonşumuz, bütün dövlətlər, bütün böyük dövlətlər aiddir. Və onlar da belə deyək ki, gözəl bilirlər ki, hər bir dövlət özünün maraq mənafilərini münaqişələrin üzərindən hərəkət edərək daha yaxşı təmin edə bilərlər. Sülh dövründə siz gəlib xalqlara yaxşı nələrsə verməlisiniz ki, belə deyək ki, sizi qəbul etsinlər, sizin tərəfinizdə olsunlar. Texnologiya verməlisiniz, sərmayə verməlisiniz, imkanlar yaratmalısınız. Amma bir də var ki, münaqişə var, hərbi əməliyyatlar var. O zaman siz burada vasitəçi kimi və yaxud da ki, tərəflərdən birinin dəstəkçisi kimi çıxış edirsiniz və çox asanlıqla maraq və münafilərinizi həyata keçirə bilirsiniz. Puluna silah satırsınız, ancaq eyni zamanda siyasi maraq və münafilərinizi də qarşı tərəfə qəbul elətdirsiniz. Çünki sizdən asılılığı var. Bu baxımdan nə qədər ki, bütövlükdə yeni dünya düzəni formalaşıb qutarmayıb, nə qədər ki, bölgədəki münaqişələr həll olub qutarmayıb, nə qədər ki, bölgəyə dayanaqlı sülh gəlməyib və ən əsası, nə qədər ki, bölgədə bircə bərabər yaşamaq mədəniyyəti formalaşmayıb, mexanizmlər formalaşmayıb, hər zaman münaqişə ola bilər. Bax, Avropada, iki dünya müharibəsi Avropada baş verir. Çünki Avropa dövlətləri birgə və bərabər yaşaya bilmirlər və bu səbəbdən çox ağır müharibələr olub. İkinci dünya müharibəsindən sonra o qərara gəldilər ki, ya biz birlikdə yaşamalıyıq, bərabər yaşamalıyıq, ya da yenidən bir-birimizi qırmaq məcburiyyətində qalır. Bax, Cənubi Qafqaz da belədir. Bu bölgədə yaşayan xalqlar, bu bölgədə mövcud olan dövlətlər biri günləri, belə deyək ki, Qafqaz evi və yaxud da hər hansısa bir formatda bircə yaşayışa qərar verdikləri üçün bütövlükdə müharibə ehtimalı tamamilə aradan qalxacaq. Amma ona kimi həmişə müharibə ehtimalı qalacaq. Hətta sülh müqaviləsinin özü belə
müharibə ehtimalını tamamilə ortadan qaldırmır. Ukrayna ilə Rusiya arasında çox sayılı müqavilələr var. Rusiyanın Ukraynanın təhlükəsizliyinə zəmanət verdiyi Budapeşt memorandumu mövcuddur. Amma bunlar müharibənin qarşısını almır. Müharibə elə bir şeydir ki, onu dövlətlərin belə deyək ki, yanaşı yaşaması mümkün olmadığı sürətdə həmişə ehtimal yüksək olaraq qalır. Üzr istəyirəm Xəqani bəy, elə bir haşiyə çıxaq. Çox maraqlı bir məsələyə toxundunuz. Bəlkə də o Budapeşt sənədlərində həmin ölkələrin nüvə silahları, nüvə imkanları əllərindən alınmasaydı, bu gün müharibə olmazdı. Nəinki bu cür. Doğrudur. Belə bir ehtimallar var ki, Ukraynanın əlindən o silahlar alınmasaydı, Rusiya nüvə dövlətinə hücum etməkdən çəkinərdi. Belə bir ehtimallar var. Amma onu da nəzərdən qaçırmayın ki, Ukrayna həmin nüvə silahından istifadə etməyə qərar verə bilərdimi və yaxud verə bilməzdimi? Bu çox mübahisəli məsələdir. Amma mənim qeyd etmək istədiyim odur ki, dövlətlər arasındakı sülh müqaviləsi, bir-birinin xeyrinə olan, bir-birinin maraqlarını təmin edəcək bütün müqavilələr bir anda qüvvədən düşə bilir. Yalnız bircə halda dövlətlər müharibədən yayınırlar. Bircə və bərabər yaşamağa qərar verdikləri halda. Əks halda uzun illər müharibə ehtimalı qalır. Bax, bugünləri İsrail və Fələstin arasındakı müharibədən danışırlar və mən baxıram ki, böyük dövlət başçıları, siyasətçilər bəyan edirlər ki, münaqişənin yeganə həlli yolu Fələstin və müstəqil Fələstin dövlətinin yaradılması, həmin bölgədə İsraillə yanaşı Fələstin dövlətinin mövcud olmasına bağlıdır. Bu adamlar sanki, təbii ki, onlar gözəl bilirlər, sadəcə olaraq ifadə etmirlər, cəmiyyətləri də çaşdırırlar. Nə qədər ki, Ərəb xalqı ilə, Ərəb dünlərlə yahudilər bircə bərabər yaşaya bilməyəcəklər. Nə qədər ki, o bölgədə İsrail dövlətini yox etmək istəyən dövlətlər və siyasi təşkilatlar, terror təşkilatlar olaraq, deməli, əbədi sülh olmayır. Əbədi sülhün olması üçün xalqlar bircə və bərabər yaşamaq qərarını verməlidir. O baxımdan, məncəl üçün, Cənubi Qafqazda ona doğru addımlar atıla bilər. Çünki faktik olaraq Azərbaycanla Ermənistan arasındakı münaqişənin Fələstin-İsrail münaqişəsi qədər belə deyək ki, 2000-3000 tarixə gedən bir kökü yoxdur. Bu, əsasən Rusiya imperiyasının yaratdığıdır və Ermənistanda ağlı başında olanlar bilir ki, bu, Rusiyanın yaratdığı bir münaqişədir. Əgər Rusiyanın təsirindən çıxarsa bölgə, belə deyək ki, Avropa İttifaqının üzvü olarsa, üç respublika, o zaman tamamilə münaqişə ehtimalı ortadan qalxar. Və yaxud da ki, Avropa İttifaqının yanında üç Cənub Qafqaz Respublikası Qafqaz evi yaradarsa və bircə yaşayış qərarı verərsə, o zaman münaqişə ehtimalı tamamilə ortadan qalxacaq. Amma ona kimi həmişə münaqişə ehtimalı qalacaq. Digər tərəfdən, Rusiya Ukrayna müharibəsində qalib gəlsə, dərhal bu münaqişəni bu və digər formatda qızışdıracaq. Bax, bu baxımdan biz belə deyək ki, həddindən artıq da hansısa müqavilələrə çox köhlənməməliyik ki, bu problemin həlli məhz sülh müqaviləsindədir və yaxud sərhədlərin delimitasiyasındadır. Bunlar, bilirsiniz, dövlətlərin belə deyək ki, bir növ oyunudur. Dövlətlər sanki bundan oynayırlar. Həm cəmiyyətlərini aldadırlar, həm bir-birini aldadırlar. Yəni, bu bir növ oyundur ki, bax, iki dövlətin hökumət başçılarının mavinləri görüşdülər, müəyyən söhbət elədilər, müəyyən qərarlar verdilər, proses irəliyir. Amma o proseslərin hətta sülh müqaviləsi imzalandan sonra bir an içərisində pozulma ehtimalı o qədər yüksəkdir ki, çünki bölgə çövrükdə belə deyək ki, sülh və sabitli dövrünə hələ qədəm qoymuyor. Nə qədər zaman ki, bölgə çövrükdə o sülh sabitli dövrünə qədəm qoyacaq, onda biz müharibələrin keçmişdə qaldığından danışa biləcəyik. Deməli, bugünlərin ən belə diqqət çəkən xəbərlərindən biri də nə idi? Hürmətli Züriyyə xanım, sualım sizədir. Xüsusilə də Ermənistan və Böyük Britaniya Xarici İşlər Nazirlərinin görüşüdür və xüsusilə də
Ermənistanın bu müstəvidə artıq Böyük Britaniyada düz görüşlərin keçirilməsi nələrə xidmət edir? Onları bu Ermənistana nə kimi xeyirlər ola bilər? Və eyni zamanda Şimali Makedoniyanın paytaxtında da görüş keçirilib. Mirzoyan orada həm də Sergey Lavrovla görüşüb. İstəyərdim bu müstəvidə həm o kiçik az qısa olaraq həm Böyük Britaniya və Ermənistan nazirlərinin görüşü, həm də xüsusilə də Sergey Lavrov və Ararat Mirzoyan arasında keçirilən görüş və perspektivdə Ermənistan-Rusiya münasibətlərinin gələcək tarihlerinden de danışaq və xüsusilə nəzərə alaq ki, son 10 dəqiqə qalıb efirimizin bitməsinə, hər birimiz 5 dəqiqə çərçivəsində bu sualları cavablandıra bilsək çox sevinərdim. Buyurun Züriyyə xanım. Bəli, Britaniya rəsmisi ilə görüşün keçirilməsini mən hesab edirəm ki, Britaniya tərəfdən bir növ tarazlaşdırılmış siyasət kimi qiymətləndirmək mümkündür. Çünki nəzərə almaq lazımdır ki, biz bütövlükdə qərbi daha çox anti-Azərbaycan siyasətində günahlandırsaq da, amma qərb içərisində, bu coğrafiyada mövcud olan ölkələr içərisində Azərbaycanın haqlı maraqlarına loyal mövqe göstərən ölkələr də mövcuddur ki, bunlardan biri də Britaniyada 44 ili vətən müharibəsində ortaya qoyduğu mövqe, veto hüququ və s. bütün bunlar Britaniyanın Azərbaycana qarşı hansı Azərbaycana yönəlik hansı mövqedə olmasının göstəricisidir. Düşünürəm ki, Ermənistan rəsmiləri ya da görüşlərin keçirilməsi bir növ tarazlaşma yaratmaq məqsədi ilədir və yaxud da Britaniyanın da bu proseslərdə, sülh danışıqlarında yer alma cəhdləri ilə bağlıdır. Çünki hal-hazırda Britaniya ilə Fransa arasında mövqe savaşının getdiyini də nəzərə alsaq, bu baxımdan Britaniyanın da elə eyni müvafiq cəhbədə yer alması və proseslərə təkan verməsi kimi missiyasının olduğunu düşünmək mümkündür. Rusiya rəsmisi ilə görüşə gəlincə məlum məsələdir ki, Paşinyanın xüsusən son dövr ritorikası artıq aşkar şəkildə qərbin onun üzərinə qoyduğu öhdəlikləri sanki bugünə qədər müəyyən qədər dolayı yollarla əgər icra etməyə çalışırdısa, Ermənistanı Rusiya orbitindən kənarlaşdırmaq istiqamətində. İndi sanki qərbdən gələn intensiv iyanələr, silah yardımları və s. kontekstində Paşinyan bu siyasət ritorikasını daha da ciddiləşdirməyə başlayıb və Rusiya ilə demək olar ki, diplomatik münasibətləri tamamilə qırılma nöqtəsinə gətirib. Elə az öncə həmin məntəqənin bağlanması da düşünürəm ki, Rusiyanın artıq bu təzyiq imkanlarını Ermənistana yönəlik təzyiq rıçaqlarını işə salmasının ilkin mərhələsidir. Əlbəttə ki, növbəti mərhələdə bu enerji ilə bağlı həyata keçirilə bilər. Digər mərhələlərdə də təzyiq imkanlarının gücləndirilməsi ilə Ermənistanın ümumiyyətlə siyasi varlığının belə sual altına düşməsi mümkündür. Çünki hal-hazırda Ermənistanın Rusiyadan elə bir şəkildə asılılığı mövcuddur ki, bu asılılıq durumunda nə Fransanın, nə də digər qüvvələrin Ermənistana yardımı ilə Rusiyanın bugünə qədər olan yardımı tarazlıq təşkil edə bilməz. O baxımdan da Rusiya artıq o təsir imkanlarını, təzyiq mexanizmlərini işə salan kimi demək olar ki, Ermənistandan yeni belə desək, yenidən canfəşanlıqların şahidi ola bilirik. Əlbəttə ki, bu təzyiqlərin olacağını mən düşünmürəm ki, İrəvan administrasiyası bugünə qədər hesablamamış olsun. Bu sadəcə olaraq həm də qərbə yönəlik bir görüntü yaratmaq məqsədidir. Amma digər tərəfdən də Rusiyanın da Paşinyanın bu siyasətindən yararlandığını da demək mümkündür bu məqamda. Çünki Rusiyanın faktiki Cənubi Qafqazda müəyyən mənada məğlubiyyətinə sanki Putin Paşinyanın müvafiq siyasəti ilə bir növ don geyindirməyə çalışır və Paşinyanın indiki reallıqlar kontekstində müəyyən qədər qərbə yönəlik bu siyasətini yürütməsindən sanki Moskva yararlanmağa davam edir. Buyurun, hörmətli Xəqani bəy, söz sizlər. Zülfiyyə xanımın fikirlərinə əlavə olaraq onu qeyd eləmək istəyirəm ki, həqiqətən də Böyük Britaniya qərb dövlətlərinin içərisində bölgədə ən güclü mövqe olan dövlətdir. Həm Azərbaycanla, həm də Gürcistanla çox yaxşı münasibətləri var. Azərbaycanın strateji tərəfdaşıdır. Böyük Britaniyasız Azərbaycan bugünə kimi qazandığı uğurlar heç birini qazana bilməzdi. Belə deyək ki, nə enerji layihələrini həyata keçirə bilərdi, nə iqtisadi müstəqilliyini təmin edə bilərdi, nə siyasi müstəqilliyini, nə hərbi gücünü artıra bilərdi. Bunların əsas
səbəbi Böyük Britaniya ilə strateji tərəfdaş olmasıdır. Gürcistan da Böyük Britaniyanın strateji tərəfdaşıdır. Çünki enerji layihələri Gürcistan ərazisindən keçir. Bu baxımdan Britaniyanın Cənubi Qafqazda münasibətlərinin isti olmadığı yeganə ölkə Ermənistandır. Və Ermənistan Britaniyanın rəqibi Fransanın təsir dairəsindədir. Bu baxımdan bölgədə mövqelərini tamamilə gücləndirmək, bölgədə tamamilə oturuşmaq istəyən Böyük Britaniya heç şübhəsiz ki, Ermənistanla münasibətlərini tənzimləmək məcburiyyətindədir. Bu baxımdan hesab edirəm ki, son zamanlardakı atılan addımlar məhz ona yönəlib ki, Ermənistanı da belə deyək ki, Azərbaycan və Gürcüstan kimi özünün tərəf başına çevirsin. Əgər belə olarsa, bölgəyə sülh daha tez gələ bilər. Çünki bölgədə böyük dövlətlərin belə deyək ki, təsir zonaları qaldıqca, böyük dövlətlər həmin təsir zonaları üzərindən bölgədə mübarizələrini davam etdirəcəklər. Yəni, Azərbaycan belə deyək ki, bir dövlətin, Gürcüstan başqa bir dövlətin, Ermənistan isə üçüncü bir dövlətin təsir altında olacaqsa, təsir dairəsində olacaqsa, o zaman bölgədə maraq və mənafilər daima toqquşacaq. Amma bölgədə Böyük Britaniyanın hazırda daha çox ehtimal olunduğu üçün onun adını qeyd edirəm. Böyük Britaniyanın təsir dairəsində hər üç dövlət yer alsa, faktik olaraq bölgəyə sülh daha asan gələ bilər. Amma Ermənistan nə qədər ki, Fransanın təsir dairəsində qalacaq və yaxud Rusiyanın təsir dairəsində qalacaq, o zaman müharibə ehtimalı çox olacaq. Çünki Moskva və yaxud da ki, Paris Cənubi Qafqazda Londonun mübarizəsini davam etdirəcək. Amma bölgə hansısa bir ölkənin və yaxud da ki, hərbi-siyasi alyansından, buradan məsələn NATO-dan zərdə tuturan və yaxud da Avropa İttifaqının təsir dairəsindən keçsə, bölgəyə daha tez gələ bilər. Çünki artıq maraq mənafilərin toqquşması faktoru ortadan qalxacaq. Bu baxımdan Böyük Britaniyanın addımlarını doğru hesab edirəm ki, Ermənistanın da münasibətlərinin tənzimi olmalıdır ki, gələcəkdə bölgədə hər üç dövlətindən eyni şəkildə əməkdaşlıq edə bilsin. Çünki əgər siz bölgədə dövlətlərdən bir nəfər qoyacaqsa, o zaman o, başqa bir dövlətin himayəsinə sıxılmaq məcburiyyətində qalacaq. Bax, bu baxımdan hesab edirəm ki, o da sülh prosesinə təkan verə biləcək bir məqamdır. Çünki biz heç zaman unutmamalıyıq ki, Böyük Britaniya daima Azərbaycanın dövlət müstəqilliyinin, iqtisadi müstəqilliyinin, gücünün artmasında maraqlı olmuş dövlətdir. Bundan sonra da belə olacaq. Daima Britaniya Azərbaycanın özünün ən yaxın tərəfdaşı kimi baxacaq. Bu münasibətlər dəyişməyəcək. Amma Ermənistanla münasibətlərin düzəlməsi dövlətdə bölgədə belə deyək ki, ayrı-ayrı böyük dövlətlərin iştirakını aradan qaldırır. Biri var bölgədə bir dövlət mövcuddur. Bir də var ki, bölgədə bir neçə dövlət mövcuddur və onlar kəskin rəqabət aparırlar. O zaman kiçik dövlətlərin müharibələri qaçılmalı olur. Bu baxımdan müsbət qiymətləndirirəm və ümid edirəm ki, bütövlükdə bölgəyə sülh və sabitliyin gəlməsinə təkan verən bir proses olur. Belə, əziz qonaqlar, hörmətli Züriyyə xanım, hörmətli Xəqani bəy, hər ikinizə təşəkkürümü bildirirəm, minnətdaram dəvətimi qəbul edib, vaxt ayırdınız. Çox sağ olun, var olun. Biz təşəkkür edirik, sağ olun. Dəyərli tamaşaçılar, daha bir efirimizin sonuna gəldik. Qeyd edim ki, bugünkü efirimizin qonaqları politoloq çox hörmətli Züriyyə Qarayeva və siyasi şərhçi çox hörmətli Xəqani Cəfərli idi. Dəyərli tamaşaçılar, biz bugünkü müzakirəmizdə Azərbaycan-Ermənistan münasibətləri xüsusilə bugün, yəni noyabr ayının 30-unda sərhəddə başlayan görüşün təfərrüatlarını anlamağa çalışdıq. Hansı qərarlar verildi, hansı nəticələrlə yadda qaldı və təbii ki, Ararat Mirzoyanın Böyük Britaniyadakı həmkarlarla görüşü, ondan sonra Şimali Makedoniyanın bugün paytaxtında keçirilən vacib görüşlər və bu görüşlər əsnasında Ararat Mirzoyanla Sergey Lavrovun da bir araya gəlməsini biz bugün müzakirə etməyə çalışdıq. Bu dəqiqəyə qədər bizi izlədiyinizə görə hər birinizə təşəkkürümüzü bildiririk. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.